toplusunu necə istifadə etməliyik? Sistemə daxil olduqdan sonra qarşımıza mündərizat səhifəsi açılır. Buradan istənilən mövzunu bu formada seçib testlərini işləyə bilirəm. Nümunə: Azərbaycan tarixi qədim dövr, ibtidai icma cəmiyyəti. İbtidai icma cəmiyyətinə aid testlər bizə təqdim olunur. Testlər cavabını seçməklə növbəti sual vurmaqla işləyə bilirik və yaxud hər hansı bir testi seçib də işləyə bilirik. Və testi yekunlaşdırıldı, bəli vurduq. Və gördüyünüz kimi doğru cavablar, səhv cavablar, verilməyən cavablar bu formada bizə göstəriləcək. Bu formada hətta topladığımız bal bilə bizə göstərilir. Mündərizat səhifəsinə qayıdırıq yenə, istənilən mövzuda bu formada ümumi tarixdən seçib işləyə bilirik. Və yaxud mən istəyirəm özümü sınaqla yoxlayım. O zaman nə edirəm? Sınaq yaraqı tonuna vururam. Burada minimumun maksimum 60 test tapışığı seçə bilirəm. Seçirəm 30 nümunə. Minimumun maksimum 90 dəqiqə vaxt təyin edə bilirəm. Təyin edirəm 40 dəqiqə özüm. Və istəyərəm ki, mənə suallar düşsün Azərbaycan qədim dövrü və icma dövründən, düşsün dünya türk dövlətlərindən, misal üçün mədəniyyət. Yəni, özüm əllə seçib istənilən mövzuya sınaq təşkil edə bilərəm, bitir vurmaqla başlayıram. Və yaxud istəyirəm ki, bütün bazada olan testlərdən mənə sınaq tər gəlsin. O zaman bütün hamısını seçdim, artıq bazada nə qədər test var, hamısından mənə suallar gəlir. Bitir vurdum, bu formada yenə testləri işləməyə başlayıram. Yenə növbəti sual vurub işləyə bilirəm və yaxud hər hansı bir sual vurub işləyə bilib, testi yekunlaşdırıb bəli düyməsini sıxıram və yenə də topladığım bal, doğru cavablar, səhv cavablar və verilməyən cavablar bu formada mənə təqdim olunur. Kitaba qayıt bəli vururam və həmişəki kimi yenə əvvəldən başlayaraq bu formada testləri işləyə bilirəm.